Salam əziz dostlar, hər birinizi xoş gördük. Bugünkü dərsimizdə, ekonometrika dərsimizdə Simple Regression Analysis, yəni sadə regressiya analizi haqqında danışacağıq. Sadə regressiya analizi nə deməkdir? Burada iki kəmiyyətdən, bir əsas dəyişən, bir də asıl dəyişəndən danışacağıq. Dərsə keçməmişdən əvvəl hər birinizi kanalımıza abunə olmağa və yeni gələn videoları tez əldə etmək üçün zınqrov düyməsinə basmağa dəvət edirəm. Kitabımız eyni ilə Introduction to Econometrics Christopher Dougherty'nin kitabıdır. Yenə eyni ilə dediyim kimi, hər dəfə dərsdə dediyim kimi, kim istəyirsə genişləndirmə öz biliklərini artırmaq istəyirsə əlavə olaraq, həm bu kitabdan, həm də başqa kitablardan, məsələn, Damodar Gujarati'nin kitabı və ya Green'in kitabı və ya Griffith'in kitabı məlumat əldə edə bilər, məlumatları genişləndirə bilər. Bugünkü dərsimizdə, yəni biz keçən dərsdə xətti regressiya modeli haqqında danışmışdıq. Bugünkü dərsimizdə isə artıq onun, yəni koeffisientlərinin hansı formada əldə edəcəyimiz haqqında danışacağıq. Bizim burada real kəmiyyətlərimiz var, x-imiz və y-imiz var. Burada bu model niyə sadə xətti regressiya modeli adlanır? Çünki burada iki dəyişən var. Bir əsas dəyişən var x, bir də ondan asılı olan y dəyişəni var, yəni asılı dəyişən var. Bu hər şey ola bilər. Deyək ki, məsələn, bu həm opposite, yəni əks istiqamətdə olan trend ola bilər, həm düz istiqamətdə inkişaf edən, düz mütənasib olan trend ola bilər. Məsələn, deyək ki, GDP-nin artmasının ölkə əhalisinin maaşına təsiri, orta əmək haqqına təsiri, məsələn, X GDP-nin artmasıdır, X GDP-dir, Y isə əhalinin orta maaşıdır. Və ya ki, məsələn, deyək ki, başqa bir şey, məsələn, deyək ki, X kəmiyyəti olaraq götürə bilərik, advertising-in, deyək ki, reklamların qiymətlərinin artırılması, satışa təsiri və tərsinə bir trenddə ola bilər. Yenə də eyni ilə, yəni əgər bir X artırsa, Y azalırsa, bu tərsinə trenddir. Biz modellər üzərində bir model qurub bunu izah etməyə çalışırıq. Deyək ki, bizim belə bir modelimiz var. X, Y və X-dən ibarət olan bir dəyişənlərimiz var. X bizim, deyək ki, temperatur olsun. Y isə bizim, deyək ki, X bizim temperaturdur. Temperatur. Y isə olsun bizdə dondurma satışı. Dondurma satışı. Əlbəttə ki, X-in qiymətlərinin artması ilə, deyək ki, məsələn, bu formada bölgülər versək, X-in qiymətinin artması ilə Y-də Y-in həcminin artmasına təsir edir. Məsələn, deyək ki, temperatur əgər 10 dərəcə olarsa, 10 dərəcə temperaturda, əlbəttə ki, dondurma satışı bu qədər olacaqsa, bu nöqtəyə olacaqsa, məsələn, 15 dərəcə olduqda isə, məsələn, bu qədər olacaq, 20 dərəcə olduqda burada bir qiymət ola bilər, məsələn, bu formada belə bir qiymət ola bilər. 25 dərəcə temperatur olduqda burada belə bir qiymət ola bilər və müxtəlif qiymətlər ola bilər burada, bizim qiymətlər çoxluğa ala bilər. Mən burada hər bir temperatur üçün qiymət vermirəm. Deyək ki, məsələn, aralıq temperaturlarda da satışın həcmi fərqli-fərqli qiymətlər ola bilər. Əgər biz müəyyən bir model quruqsa, bu modeldə bu real qiymətlər əsasında bir xətti regressiya modeli qurmaq istəyirik və xətti regressiyamız bizim müəyyən bir nöqtələr çoxluğundan keçir. Yəni, daha sonra nöqtələr çoxluğundan keçir, bu formada keçir, nöqtələrdən keçir. Bu keçən xət əlbəttə ki, bütün bu nöqtələr çoxluğunu əhatə etmək. Sadəcə, bizim əsas qayəmiz nədə ibarətdir? Bu nöqtələr çoxluğundan yanından arasından elə bir xət keçək ki, bu nöqtələr ən yaxın nöqtələr olsun. Biz Y-in bizim real qiymətimiz var və həmçində Y-in bizdə burada nə olur? Prediction qiyməti olur. Bizim, belə deyək də, bu bizim Y bərabərdir. Beta 1 üstə gəlsin, beta 2 vurulsun, X üstə gəlsin, Y. Bu bizim, deməli, total, ümumiyyətlə, real qiymətimizdir. Y cap isə bizdə nə olur? Bizdə predicted qiymət olur. Beta B1 üstə gəlsin, B2 vurulsun X. Bizim burada nəzərə almadığımız isə hansı komponenti? Y komponentidir. Demək, xətti regressiya modelində, yəni sadə xətti regressiya modelində
Ümumi olarak, yəni ümumi total sum of square nə deməkdir bu? Total sum of square bərabərdir, deməli explained sum of square, yəni izah edə biləcəyimiz hissi, üstə gəlsin residual sum of square. Residual yəni qalıq deməkdir, resid deməkdir, qalıq deməkdir. Residual sum of square bərabər, bunların cəminə bərabərdir. Gəlin bir-birin komponentlərə baxaq. Y, bizim yəni Y-lərin hamısının bir Y orta kəmiyyəti var. Deyək ki, məsələn, bu Y orta kəmiyyəti, deyək ki, bu nöqtələrdən keçir. Yəni, bu nöqtədən keçir, belə bir Y orta kəmiyyəti var. Tam da Y orta kəmiyyətin buradan keçməsi və Y ortanın özünün bir, yəni konstant bir sabit ədəd olması, onun vektor olması demək. Amma biz onu vektorumuzu çeviririk. Y orta vurulsun bir vektoru. Bir vektorunu Y orta qədər uzadaraq və belə bir vektor əmələ gəlir. Niyə bunu əmələ gətiririk? Gəlin burada model üzərindən baxaq. Biz nəyi tapmaq istəyirik? Biz tapmaq istəyirik ki, total sum of square, yəni Y-in öz qiyməti. Y-in öz qiyməti hansı komponentlərdən ibarətdir? İzah oluna bilən hissə və izah oluna bilməyən hissə. Yəni belə deyək, bütün yəni deyək ki, dondurma satışı temperaturdan asılıdır. Ola bilərmi ki, həmin gündə bayram olsun, soyuq da olsa cəmat daha çox dondurma alsın və ya ola bilər ki, başqa bir məsələlərin modelə, yəni Y-in, yəni dondurma satışına təsir edə bilər. Deməli, bizim əgər modelimizin deyək ki, 80%-ni atıram, yəni 80%-ni deyək ki, temperatur izah edirsə, 20%-ni də bizim bilmədiyimiz məsələlər izah edir. Bizim bilmədiyimiz məsələlər izah edir. Bildiyimiz hissəni izah etmək üçün total sum of square nə deməkdir? Total sum of square, yəni Y, real Y-dən gəlin atıram, buradan bir qiymət olaraq göstərməyə çalışacağam. Real Y-dən, real Y-dən Y ortaya qədər olan bir məsafədir. Bu total sum of square-dir. Biz bunu necə tapırıq? Deməli, real Y-dən nə yeri? Real Y-dən, yəni burada bir qiymət olaraq yazaq. Deməli, real Y, total sum of square budur. Real Y-dən çıxırıq nə? Y ortanı. Y ortanı çıxırıq. O bu qiyməti çıxırıq. Square nə deməkdir? Total sum of square. Yəni qiymətlərin cəmi. Niyə bu total sum of square deyirik bunu? Niyə total sum demirik buna? Biz bunu Y-dən Y ortalığa çıxsaq cəmləsək bizə 0 verir. Çünki yəni mənfi və müsbət qiymətlər ola bilər. Də ortadan aşağıda olan qiymətlər, ortadan yuxarıda olan qiymətlər. Onlar üst-üstə gəlsə 0 qiyməti alacaq. Ona görə bunu kvadrata yüksəldirik. Explain sum of square hansı hissədir? Bizim Y-in izah edə biləcəyimiz hissəsi var. Hansı ki, deməli bu Y ortadan, Y ortadan Y-ə qədər olan hissə var. Buna nə deyir biz? Biz deyirik explain sum of square. Y-cap-dən çıxırıq Y ortanı. Bu hissədir izah edə biləcəyimiz hissə. Bunda kvadrat olur. Üstə gəlsin nə? Bir də var bizim izah edə bilməyəcəyimiz hissə. Bu hissə var. Buna da RSS deyirlər. Bu nə deməkdir? Y çıxılsın nə Y-cap bu hissənin kvadratıdır. Demək, əgər biz bu hissəni tapmaq istəyiriksə, deməli total sum of square-ni tapmaq istəyirsə, bu hissədən, amma bizim üçün tapmaq istədiyimiz hissə hansı hissədir? RSS-dir. Bizim biz nə edəcəyik? Biz həmin bu hissələri tapacağıq. Daha sonra tapmayacağıq. Ordinary least square, yəni ən kiçik kvadratda olsun, hansı ki biz bunun vasitəsindən tapacağıq, yəni kiçik kvadratda olsun tapacağıq. Nə deyir? Deyir ki, biz residual, yəni o qalıq hissəni tapaq. Qalıq hissə nəyə bərabərdir? Ümumi hissədən, total sum of square-dan, total sum of square-dan çıxacaq nəyi? Deməli, explained sum of square-dan çıxacaq, biz residual sum of square-dan tapacaq. Total sum of square daha doğrusu Y deyək də, yəni ümumi olaraq Y-in qiymətindən söhbət gedir. Burada RSS nəyə bərabər olacaq? RSS bərabər olacaq. Y çıxılsın da ISS. ISS bizim var. Bu ISS bu hissədir. Bunu yerinə qoyacağıq. B1 çıxılsın, B1 üstə gəlsin, B2 vurulsun X. Bundan çıxacaq. Və bunu nə edəcək? Kvadrata yüksəldir. Çünki kvadrata yüksəltmə var. İndi komponent olaraq baxaq. Biz burada əsasən nəyi tapmaq istəyirik? Deməli, RSS nə deməkdir? Yəni, error hissədir. Error hissə bərabər nəyə? Y çıxılsın, B1, bu mütəzənin sənə olacaq, çıxılsın B2, vurulsun X-dir. Düzdür. Amma yenə dediyim kimi, bizdə ümumiyyətlə xətti modeldə belə bir assumptionlar var. Yəni, daha doğrusu belə ki, fərziyyələr var. Gəlin, o fərziyyələri mən sizə göstərim buradan. O fərziyyələr hansıdır? Birinci fərziyyə bizdə linearity. Linearity.
Linearity nə deməkdir? Model xətti olmalıdır. Yəni trend üzrə aşağı mı doğru gedir, yuxarıya mı doğru gedir, yəni nöqtələr çoxluğu biz çəkmişdik. Bu onu bildirir. X bu y-dir və bu x-dirsə və nöqtələr çoxluğu müsbətə doğru, yəni pozitiv üzrə gedirsə, bu tərəfə gedirsə, buna müsbət, yəni pozitiv trenddir. Daha doğrusu x artmasının y-də artır. Bu da xəttidir və ya ola bilər ki, başqa bir məsələ olsun. Məsələn, deyək ki, nöqtələr çoxluğu bu formada olsun. Deyək ki, azalmağa doğru geçsin. Yəni x artdıqca y azalsın. Demək burada aşağıya doğru trend var. Bu nə olur? Yəni x-in artması, y-in azalması bu opposite, yəni tərsinə trend var. Bu birinci assumption-dır. İkinci assumption nə deməkdir? Bütün errorlar, errorların riyazi gözləməsi, yəni bütün errorların riyazi gözləməsi nəyə bərabərdir? Sıfıra bərabər. Yəni errorlar üst-üstə gəlsə sıfıra bərabər. Bu nə deməkdir? Bunu da belə izah etmək olar. Deyək ki, məsələn, sizin deməli x-iniz və y-iniz var. Bu x-in, y-in, yəni müxtəlif istiqamətdə, yəni deyək ki, nöqtələr çoxluğu müxtəlif istiqamətdə, deyək ki, məsələn, müsbət trend üzrə hərəkət edirsə, burada nə baş verir? Əgər sizin trend bu formadadırsa, deməli bu çoxluqların deməli bizim aldığımız qiymətlər çoxluğu yoxmu? Yəni bu y real y-lər. Bir də bizim nəyimiz var? Y cap-imiz var, düzdür? Bu nöqtəyə qədər olan məsafələr yoxdur. Bu məsafələr mənfi də ola bilər, müsbət də ola bilər. Hamısı üst-üstə gəlsən bizə sıfır vermir. Yəni cəminə bölsə sıfır vermir. Bu da nədir? Bu da onun deməli burada əgər bu məsələ pozulursa, orada heteroskedastiklik məsələsi əmələ gəlir. Üçüncü məsələ hansı idi? Kovarians x və y sıfırdan fərqli bir qiymətdir. Niyə? Çünki əgər kovarians nədir? X ilə y arasında asılılığı bildirir. Əgər asılılıq yoxdursa, sıfıra bərabərsə, onda nədir? Deməli, x, y-i izah etmir deməkdir. Dördüncü məsələ çox da əgər bir neçə də var, bununla əlaqədar. Yəni, dördüncü məsələ deyim. Dördüncü məsələ nədir? Əgər x ilə kovarians, x ilə error arasında, yəni x, y-in qalıqları arasındakı asılılıq yoxdur. Yəni bunlar bir-birinə asılı deyillər. Yəni kovarians x və error, yəni sıfıra bərabər. Onlar arasında bir asılılıq yoxdur. Bu məsələlərdən yalnız bu hissə bizim üçün önəmlidir burada. Yəni biz bu hissə haqqında danışacağıq. Deməli, yəni əgər errorlar bir-birinə sıfıra bərabərdirsə, yəni onların riyazi gözləm sıfıra bərabərsə, onda bizə yəni bu model, yəni y bərabərdir y, deyək ki, məsələn, cəmlənmədən söhbət gedir. Y bərabərdir cəm y çıxılsın y cap. Bizə heç bir nəticə vermir. Bunun üçün nə etməliyik? Bunu kvadrata yüksəltməliyik. Bunu da kvadrata yüksəlib cəmləməliyik. Və bunu nə etməliyik? Minimallaşdırmalı. Onda bu nöqtələr, minimum nöqtələri tapıb, həmin minimum nöqtələrin uyğun gəldiyi nöqtələrdən bir nə keçirir? Regres tənliyi alırıq. Bu regres tənliyi necə həll edilir? Sadəcə, yəni bu özü bir RSS olduğu üçün, yəni buna RSS-ə deməli bir bet B1-ə gəlir. Daha sonra indi burada açıqlaması versək, deməli Y cap nə idi bizdə? Bu hissənin açıqlaması Y çıxılsın B1, çıxılsın B2 vurulsun X-dir. Burada birinci B1-ə görə, yəni törəmə alıb sıfıra bərabər edirik. Bir də yenə də RSS deməli B2-yə görə törəmə alıb sıfıra bərabər edirik. Bu xətti tənliklər sistemini həll edəndən sonra B1 üçün də B2 üçün də qiymətləri almış olacağıq. Buradakı qiymətləri almış olacağıq və bizim regresiya modelində, yəni Y bərabərdir, yəni prediction modeldə B1-i də qiymətin yerinə qoyub, B2-nin də qiymətin yerinə qoyub, X-ə vurub, növbəti bir prediction üçün, məsələn, X5 qiyməti, X10 qiyməti üçün qiyməti tapa bilərik. Nəticə olaraq, yəni xətti regresiya modelinin, yəni ki, o törəməsinin alınması yolu ilə koeffisientlərin tapılması, yəni belə budur. Davam edirik. Buradan Y-in real qiymətləri var. Görün, məsələn, deyək ki, burada Y-in qiyməti nədir? 4-dür. Buradakı qiymət nədir? B1-in yerinə nəyi qoyacaq? Y-1 qiyməti var, cap. B1 üstə gəlsin, B2. Y-2 üçün B1 üstə gəlsin, 2B2. Y-3 üçün B1 üstə gəlsin, 3B2. Bizim modelimiz belə bir şey olacaqdır da. Yəni, biz regresiya modeli qursa, Y-cap, fitted model budur. Bərabərdir, B1 üstə gəlsin, B2 qursun, X.
Qiymətləri yerinə qoysaq və həmin bu məsafələri bayaq dediyim kimi həmin bu disturbance term deyilər də buna bu hissələri tapmağa çalışsaq necə tapacağıq? Bunların hər biri üçün, hər biri üçün komponentləri çıxıb üst-üstə gəlib cəmləmə modelini əldə edəcəyik. Məsələn, birinci burada error term nəyə bərabər? Y1 çıxılsın, Y1 cap, Y1 real qiyməti var 4'dür. 4 çıxılsın, B1 çıxılsın, B2. Çünki Y1'dən çıxırıq deyəndə mənfi bunun qabağında olduğu üçün hər ikisinin B1 çıxılsın, B2 eləyir. İkinci nədir? İkinci modelimizdə ikinci real true qiymət budur, amma true olmayan qiymət, yəni daha doğrusu fitted qiymət isə budur. Fitted qiymətdən nə edirik? 3 çıxılsın, B1 çıxılsın, 2, B2 və hər biri üçün belə bu formada qiymətləri yerinə qoyuruq, hesablayırıq. Sonradan bizim nəyimiz alınır belə? Hər biri kvadratı yüksəlir, bayaq dediyim kimi. Çünki kvadratı yüksəltməsə mənası olmayacaq. Kvadratı yüksəldirik və sonradan onları qiymətləri hamısı yerinə yazıb, kvadratları açıb, hər bir qiyməti hesablayıb, bu qiyməti əldə edirik və sonda belə bir nəticə əldə edirik. Sonradan nə edirik? Bunu hər birini, hər bir komponenti, məsələn B1-ə görə törəməsini alırıq. Əlbəttə ki, törəmənin alınmasını bir də sizə xatırlatmaq istəyirəm. Törəmə almaq çox asandır. Peki, məsələn, əgər deyilsə x üstü n-in törəməsini almaq istəyirsə, nə olacaq? Yəni, belə bir formada törəməsini almaq istəyirsə, nə olacaq? N vurulsun, x üstü n-1 deyəm. Burada adi, sadə hesablama yolu ilə də. Sadəcə, burada biz partial törəmə alırıq, yəni hissəli törəmə alırıq. Yəni, nə olur? Əgər biz B1-ə görə törəmə alırıqsa, bu sıfıra dönüşür. B2-lər avtomatik sıfıra dönüşür. Geri qalanların törəməsini alırıq. Burada 8 B1 olur. Üstə gəlsin 20 B1 və B2 çıxılsın 40 B1. Və indi də o birində də o birləri B1 olanları sıfıra dönüşdürməklə geri qalanları, yəni B2 olanların törəməsini alır və qiymətləri yerinə yazırıq. Bu qiymətləri yerinə yazandan sonra, yəni sıfıra bərabər eləyib, bu xətti tənliklər sistemini həll edərək aldığımız nəticə nə olacaq? B1 yəni qiymət 1.5, B2-nin qiyməti 1.5. Yəni bizim regressiya modelimiz nə olacaq? Y cap bərabərdir 1.5 üstə gəlsin 1.4 vurulsun x. Deyək ki, məsələn, x-in 4 qiymətində bu qiymət, x-in 5 qiymətində yeni bir 5 qiyməti almaq istəyiriksə necə alırıq? 1.5 üstə gəlsin 1.4 vurulsun məsələn 5. Bu da bərabər olacaq 8.5. Yəni yeni bir prediction qiymət, yəni bu modelə görə aldığımız yeni bir prediction qiymət x5 qiyməti 8.5 olacaq. Bəlkə burada gördüyünüz kimi, yəni true model bu idi, fitted model bu idi və hər birinin üçün yəni derive elədi, yəni daha doğrusu qiymətləri tapdıq, errorları tapdıq, kvadratların üst-üstə gəldi, sonradan onların törəmə aldıq. İndi burada real qiymətlər var və real qiymətlər əsasında aldığımız predicted qiymətlər də var. Bir geri dönüm edib bu məsələni biz 4 qiymət üçün etdik. Yaxşı, biz bunu etsək n sayda qiymət üçün necə edəcək? Bunun üsulu nə formada olacaq? Burada artıq yenə də eyni ilə hər bir komponentə bu formada bir-birindən çıxıb kvadrata yüksəlir, üst-üstə gələcək. Necə yuxarıda etmişik, aşağıda bunu ümumiləşdirmiş formada edəcək. Və hər bir üst-üstə gəlib, sonra da aldığımız nəticə olacaq. Bu nəticədən hər birindən, yəni belə deyək də törəməsini alacaq B1-ə görə və B2-yə görə qiymətlərin yerinə qoyuruq. Törəməsini alandan sonra qiymətləri yerinə qoyuruq. Məsələn B1-ə görə törəmə alsaq burada aldığımız nəticə bu formada olacaq. Sonradan hər tərəfi 2-yə bölürük. Sonra plus da bir dəfə də bunları n-ə bölürük. Niyə n-ə bölürük? Çünki buradakı sigma y-i nəyə bərabərdir? N vurulsun Y ortalığa. Y ortaların cəmi elə sigma Y-i verir. Eyni ilə də yenə də sigma X-i nə verir bizə? N vurulsun X orta deməkdir. Yəni, burada bunu dəyişsək buna, bunu da dəyişsək B2-nin yerində qalmaq şərtinə, bunu da dəyişsək buna, nə olacaq bizdə, nə baş verəcək? Yəni, N-lər gələcək xısarı, geri qalanlar olacaq. Y çıxılsın, Y orta çıxılsın, B2 vurulsun, X orta. Bu, B1-in qiymətdir. Yaxşı, burada bir B2 də var. B2-ni necə tapacaq? Yenə də eyni ilə törəməsini alıb, sıfıra bərabər eləyib, yəni növbəti də törəməsini alıb, 1, 2, 3, sıfıra bərabər eləyib, qiymətdən tapıraq. Və qiymətdən tapıraq, yenə də burada 2-lər gedir, yenə də burada x2-nin, yəni bu x2-nin kvadratlarının ortası məsələsi var burada. B1-i burada əvvəlki qiymətini əvəz etdirik, yerinə qoyub hesablayırıq və nəticədə nə alırıq? Qiymətlər çoxunda, həmçində bunu nəzərə alırıq, x orta bərabərdir
x-lərin cəmi bölünsə n-dir. Həmçində, yəni n vurulsun x ortadır deməkdir. Yəni burada bir əvəzləmə edəsək belə bir nəticə alacağıq. Yəni sigma x bərabərdir x x orta vurulsun n deməkdir. Və burada qiymətləri yerinə qoyub əvəzləmə apararaq nəticədə aldığımız qiymət nə olacaq? Bu hissəni böləcək nəyə? Bu hissəyə, yəni B2-ni tapmaq üçün adi bir bölmə usulu ilə də. Bir bunu asanlaşdırmaq da istəyirəm sizin üçün. Deyək ki, məsələn, burada new x vurulsun y-dirsə, bu özü nəyə, nə deməkdir? Yəni n vurulsun x y-in ortası, yəni ikisinin bir hasillərinin ortasının n sayda sayı deməkdir. Ki bunu yerinə qoysam, həmçinin burada da n var. N-lər gələcək ixtisara buradakı halımızda, yəni nədir burada? Burada olacaq, yuxarıda olacaq n-lər gələcək. Burada n olsa, deyək ki, məsələn bu komponent olsa, bu n-dən bu n gələcək ixtisara yerə qalan nə olacaq? X y-in ortası çıxılsın x orta vurulsun y orta. Bu özü nə deməkdir? Bu özü kovariasiya x, y deməkdir. Mən yuxarıdakı ifadəni biz belə yaza bilərik. Yəni, beta 2 bərabərdir kovariasiya k, kovariasiya x, y yaza bilərik biz burada. Aşağıdakı kəmiyyət nədir? Aşağıdakı kəmiyyət çox asan bir kəmiyyətdir. Bu da variasiyadır. Variasiya x-dir. Yəni, x-in nə idi? Dispersiyasıdır. X-in dispersiyasıdır. Yəni, bu kəmiyyətləri, yəni, bu formada baxırıq, biz, bizə biraz qəribə gəlir. Amma əslində, sadələşdirmə yolunda bunu çox asan şəkildə həll etmək mümkündür. Amma bu formada, yəni, açıqlamasını verir. Həmçinin burada bir geri dönüş edərək də bunların bir izahını verib. Yəni, necə biz geridən yenə də həmin ifadəyə necə geri dönüş edə bilərik. Əlbəttə ki, bu, yuxarıdakı kəmiyyət, kovariasiya kəmiyyətdir. Aşağıdakısı nədir? Dispersiyadır. Və bu qiymətləri alaraq yerinə yəni true model və fitted modelin qiymətini alıb, B1-in qiyməti və B2-nin qiymətini alıb. Əlbəttə ki, burada B1-in qiymətini tapmaq üçün y orta bəllidir, x orta da bəllidir. B2-ni də buradan tapıb yerinə qoyuruq. Qiyməti alınandan sonra bizim artıq modelimiz yaranır. B1-in qiyməti yerinə qoyuruq, B2-nin də qiyməti, öz qiyməti var burada yerinə qoyuruq və qiymətlərini alırıq. Bunlar nədir? OLS bir də üstündə kəmiyyəti yazıb. OLS yəni ən kiçik kvadratır usulu sözünü yazmaqla bunları bir-birindən fərqləndirməyə də lazımdır. Çünki bizim real modellər, real qiymətlərlə bizim regresiya qiymətləri arasında fərq var. Yəni real qiymət real beta 1-dir, amma xətti regresiya modelini qurduqdan sonra aldığımız koeffisientlərin qiyməti isə bizim əldə olan datanın əsasında aldığımız qiymətlərdir. Hə, mən dataya əlavə olaraq bir 100-150 data da əlavə eləsə, məsələn, 1000 datanın üzərində qiymət analiz elədim və bu nəticəni əldə etdim. Tamam da, yəni mən 500-dən də qiymət əlavə eləsəm, beta 1 ilə beta 2, aldığımız beta 1 ilə beta 2 yerində qalacaqmı, yoxsa dəyişəcəkmi? Əlbəttə ki, dəyişəcək, çünki daha da fit, daha da uyğun beta 1 və beta 2 qiymətləri alınacaq. Belə bir məsələ də var. Ola bilər ki, məsələn, bizdə yəni beta 1 qiymət olaraq olmasın. Deyək ki, x-in 0 qiymətini, y-də 0 olsun. Ola bilər belə bir model, hansı ki, beta 1-in olmadığı qiymət olacaq. Yenə də eyni ilə biz, yəni, driving usulu ilə, daha doğrusu, törəmə usulu ilə qiymətini tapıraq. Yenə də burada görürsünüz, açıqlama ilə, törəmə ilə qiymətini tapıraq və beta 2 qiymətini tapıb yerinə yaza bilirik. Dedik ki, burada x ilə y arasında, yəni, x ilə y-in, yəni, riyazi x ilə y-in hasilinin riyazi gözləməsi, yəni daha sonra x ilə y-in hasilinin cəmi bölünsün, yəni x kvadratlarının cəmi, x kvadratlarının cəmi. Və buradan da beta 2 qiyməti alıb yerinə qoya bilirik. Həmçinin bunun ikinci törəməsini alsa, iki qat törəməsini alsa, nəticə olaraq nə olacaq bizdə? Gördüyümüz kimi burada qiymət sıfırdan böyük qiymətdir. Bu deməkdir ki, biz bu özü də bildirir ki, biz qiymət olaraq burada pozitiv qiymət, daha doğrusu ümumiyyətlə minimumunu tapmışıq biz. Yəni, funksiyanın minimumunu tapmışıq. Belə əziz dostlar, bir dərsin də sonuna gəlib çatdıq. Bizim kanalımıza abunə olun, kanala dəstək olun. Yeni videolar yenə olacaq, ekonometrik və statistika və başqa elmlər sahəsində. Hər birinizə təşəkkür edirəm. Sağ olun.